Yenə də çıxışa doğru müzakirə dəqiqələrimiz başladı. Düz 16:45-dən kifayət qədər böyük bir mövzu ətrafında fikir mübadiləsi aparacağıq. Hələ də Bakı səmasında möhtəşəm Texnofest festivalına o çərçivədə təyyari uçuşları davam edir və bu da onu bizə deməyə əsas verir ki, gələcəkdə innovativliyi, texnoloji yenilikləri tədbiq etmək üçün, tədqiq etmək üçün, araşdırmaq üçün tədqiqat işləri aparılmalıdır mütləq. Çünki əgər texnoloji əsrlə qədəm qoyuruqsa, bu ətrafda bizim elmi nailiyyətlərimiz bol olmalıdır. Necə olacaq? Əlbəttə ki, bu bizim gələcəkdə təhsilimizdən birbaşa asılıdır. Ali təhsilimizdən. Məhz ali təhsildən başlayan, bəlkə də biz ali təhsili bugün müzakirə mövzusuna çevirmişik. Sadəcə elə məktəblərdən də, uşaq körpələr evindən də, uşaq bağçalarından da başlayan təhsildə texnoloji biliklərə yiyələnmək, tədqiqat, elmə əsaslı işlərin aparılması çox vacibdir. Aparırıqmı, apara bilirikmi? Bugün biz məhz ali təhsildə tədris yükündən danışacağıq və müəllimlərin tədris yükündən. Kifayət qədərdimi və bu tədris yükü bugün dünyaya adekvat cavab verə bilirmi? Və mənimlə bərabər studiyada dəvət etdiyimiz qonaqlar, ekspertlərimiz münasibətini bildirəcək. Bakı Mühəndislik Universitetinin kafedra müdürü Dotsent Şəhriyar Muxtarov, UNEK-in kafedra müdürü Altay İsmailov, Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin müəllimi, beynəlxalq təhsil üzrə ekspert Səbinə Əliyeva, təhsil məsələləri üzrə ekspert Kamran Əsədov və Bakı Slavyan Universitetinin doktorantı Günay Nəzərova. Xoş gördüm, hamınızı salamlayıram. Məlum oldu məsələ, söhbət nədən gedəcək? Siz də kifayət qədər hər biriniz müəllim heyəti çərçivəsində tədris yükünüz var, Şəhriyar müəllim. Ümumiyyətlə, bu tədris yükü mərkəzləşdirilmiş qaydada həyata keçirilir, necə həyata keçirilir? Biz növbəti tədris ilini artıq başa vurmaq üzrəyik və yeni tədris ilinə başlayacaq sentyabr ayından. Şəhriyar müəllim, kifayət qədər yəni, hər biriniz bu münasibət bildirə bilərsiniz. Necə bilirsiniz? Yəni, bunu mərkəzləşdirilmiş şəkildə universitet rəhbərliyi həyata keçirməlidir, bunu kim həyata keçirməlidir və nəyin əsasında müəllimə tədris saatları müəyyənləşməlidir? Buyurun. Tədris yükü ümumiyyətlə universitetlərdə hər zaman illik müəyyən edilir. Yəni, ilin əvvəlində tədris ilinə başlamadan tədris yükü müəllimlər arasında bölüşdürülür. Bunun əsası 2010-cu ildə hal-hazırda, 2010-cu ildə qəbul edilmiş Nazirlər Kabinətinin sənədinə əsasən həyata keçirilir və burada minimum norma təyin edilib. 2010-cu ildə, sonuncu dəfə 2010-cu ildə? Bəli, 2010-cu ildə qəbul edilmişdə, hətta o 1995-ci ildəki təhsil haqqında qanun və ya 1995-ci ildəki sənədin yenidən təkrar formasıdır. Heç bir dəyişiklik yoxdur, orada demək olar ki. Orada 450-500 saat, indi 500 saat olubdur. Burada bildirilir ki, yəni o sənəddə müəllim, professor müəllim heyətinin tədris yükü, yəni universitetdəki azı 500 saat olmaqla və bu 500 saatin 60 saati aktiv, yəni auditoriya saatlarından ibarətdir. Bu minimum, yəni azı 500 saat olması ifadəsi belə, yəni mənə görə çox ciddi bir xətalıdır. Səbəbini deyim. Səbəbi odur ki, universitet rəhbərləri və ya universitetlər bu 550 saati minimum olduğunu qəbul edib və daha yüksək yüklər təyin edirlər, elmi şuran qərarlar. Məsələn, bu dəqiqə çox nadir universitet var ki, bunlarda tədris yükü illik 500 saatdir. Əksəriyyəti 550, 600, 650, hətta 700 mən rast gəldiyim universitetlər var, illik tədris yükü. Yəni, ehtiyac varmı bu qədər dərs yükünə? Qətiyyən, bunu niyə eləyirlər? Eləməklərinin səbəbi maliyyə yüklərini azaltmaq üçün. Amma bu isə tədrisin keyfiyyətinə birbaşa çox ciddi təsir göstərir. Bir dəqiqə, Şəriyyəm mən. Deyirsiniz ki, maliyyə yükünü azaltmaq üçün. Əgər 550 saata çatdırılırsa, onun müqabilində pul verilirmi, maaş verilirmi? O yük, ştat yükü təyin olunur. Məsələ deyək ki, X universitetində deyir ki, bir müəllim, professor müəllim illik tədris yükü 550 saat. O müəllim minimum 550 saat yükü doldurmalıdır ki, o ştat əmək haqqısını ala bilsin. Bu da dediyim kimi, ciddi bir, yəni xətalı bir yanaşmadır. Hətta biz əmək məcəlləmizə belə baxsaq, həftəlik iş yükünü maksimum deyir, 40 saat olmalıdır. Niyə? Yəni maksimum həddini göstərir, deyir ki, əgər iş verənsən, bunu aşağıda işlədə bilərsən. Bizdə isə minimum bu yük göstərildiyinə görə universitetlər bunu daha yüksək də təyin edə bilirlər. Mən, yəni, digər ölkələr olsun, bir çox ölkələr baxsaq, bu hədd maksimum olaraq göstərilir. Məsələn, mənim əməkdaşlıq elədiyim Avropa Universiteti var. Burada dosentin illik tədris yükü 280 saatdir maksimum. Yəni, sənə universitet
100 saat da verə bilər. Yəni aha, o universitetin ixtiyarındadır. Amma maksimum həddi göstərir sizdə. Altay müəllim, qaydacı Şəriyə müəllim, qaydacı Altay müəllim istəyirəm buna bir münasibət bildirsin ki, bu 500 saat nəyin əsasında, hansı meyarlarla müəyyənləşir və bəs edirmi bizə bu 500 saat? Yoxsa elə biz də dünya standartlarına uyğun 200 saatlıq etsək, tədris yükünü azaltsaq, digər istiqamətə yönəltsək təhsili? Necə düşünürsünüz? Bilirsiniz, ümumiyyətlə universitetlərin bir illik yükü var. Yəni cəm olaraq universitetə bir ixtisaslar üzrə, qruplar üzrə toplanıb bir məcmu bir rəqəm olur və təbii ki, bu məcmu rəqəmi qaydalara uyğun olaraq Şəhriyar müəllim də qeyd etdiyi kimi 500 minimum saat üzərindən müəllimlər arasında bölünür. Mən mənzərəni daha aydın görə bilməyimiz üçün tərəfdaram ki, bu 500 saat ifadəsi çox aydın deyil. Həftəlik olaraq müəllim nə qədər məşğul olur? Bəli. Yəni 500 saati tədris həftəsini biz 30 həftə olaraq götürsək, hər iki semestr olaraq, həftəlik olaraq müəllimin 18 saata yaxın yük deməkdir. 18 saata qədər yük təbii ki, biz təhsil məsələsinə belə baxmalı deyilik ki, 35-40 saatlıq həftəlik norma var və bunun 18-20 saatını müəllim dərs deyir, sanki yaxşı görünür, amma təhsil bir yaradıcılıq işidir. Yəni siz təhsili başqa sahələrlə, peşələrlə eyni kateqoriya aid edə bilməsiniz. Həm də söhbət əgər ali təhsildən gedirsə. Mütləq şəkildə siz yeni bir fən tədris edirsiniz. Yeni bir fənni tədris etmək üçün onun tədris materiallarını hazırlamaq, onun təqdimatını hazırlamaq, onu araşdırmaq və tələbəyə təkmil bir belə deyək, təkmil bir dərsi məsələn çatdırmaq üçün mən deyərdim ki, bunun ölçümləri var, amma bir saatlıq dərs üçün bir neçə saat vaxt sərf etmək lazımdır ən azından. Deməli, müəllim sadəcə dərsini deyir və 15 il, 20 il bunu deyir. Baxın, ali təhsildə ixtisas və qeyri-ixtisas fənləri tədris olunur da. Mütləqdirmi ki, eyni olsun saat yükü? Çünki, məsələn, əgər mən bir peşə sahibi kimi gələcəkdə mənə daha çox ixtisas fənləri yardımcı olacaqsa, qeyri-ixtisas fənlərinin nə ehtiyacı var bu qədər saat ayırmağa? Mən sadəcə bəlkə bir qədər subyektiv görünə bilərəm. Burada seçim fənləri də var bizdə. Seçim fənləri də var. Yəni, ixtisas və qeyri-ixtisas məsələləri onsuz da bir müəllimin yükü formalaşdığı zaman onun sahəsinə uyğun olaraq ixtisas fənlərini tədris edirsə, ona o fənlər gələcək. Yəni, qeyri-ixtisas fənlərinin az olması, çox olması məsələsi deyil. Əslində, problem niyə bu qədər saat var deyil? Niyə bu qədər saat bir müəllimin üzərindədir? Hesab edirsiniz ki, bir müəllimin üzərində saat yükü çoxdur. Əlbəttə ki, elə mövzunun elə problematik tərəfi odur ki, bir müəllim yaradıcılıq istəyən bir sahədə, hələ biz onun tədqiqat tərəfini hələ ki, yəqin, İndi toxunmuram mən. Biz hələ texniki tərəflərinə yönəltmişik də istiqaməti, amma sözsüz ki, bunun başqa tərəfləri də var da, təhsildə yük. Mütləq şəkildə bir müəllimə düşən yük çox ağırdır. Bu, belə deyək, 18 saatlıq, 16 saatlıq, indi Şəhriyar müəllim aktiv saatdan bəhs etdi, amma hər bir universitetdə passiv saatlar dediyimiz saatlar yoxdur. Qaldı ki, passiv saatların özü də məşğuliyyətdir. Yəni, siz təcrübəyə rəhbərlik edirsiniz, ya bir magistr tələbəsinin rəhbərisiniz, elmi rəhbərsiniz. Yəni, bu saat vaxt deməkdir. Yəni, siz bunu ayırmalısınız. Yaxşı, bəs tədris etdiyiniz fənlə lazımi şəkildə hazırlayıb tələbənin önünə çıxmaq və yaxud da ki, siz bu sahə üzrə keyfiyyətli tədqiqat aparmaq. Yəni, mən düşünürəm ki, vaxtınız çatırmı? Bu çatmayacaq. Əlbəttə ki, çatmayacaq. Yəni, şərtlərin bu şəkildə olduğu nisbətdə əlbəttə ki, onun vaxt çatmayacaq. Səbinə xanım, siz necə düşünürsünüz? Tədris yükünün kifayət qədər ağır olması müəllimi, bax, bu cür maniyələrlə rastlaşdırırmı? Yəni, bu bəhanə deyil ki? Yox, mən belə bir şey deyim ki, müəyyən illər, bir 20 ildən çoxdur ki, belə bir məqsəd qoyulmuşdu ki, məsələ qoyulmuşdu ki, hər bir universitet gərək öz performansı görsətsin. Performans da bizə nəyə gəlib çatdırdı ki, hər bir universitet artıqlaması ilə performansı görsətdi də. Və hal-hazırda siz fikir verin ki, biz bir dövlətdə yaşaya-yaşaya, amma hər bir ali ocağın fərqli bir qaydaları var və fərqli saat yükü də var. Mən hal-hazırda doğrudan da şadım, bir balaca sürprizi də belə çatdırım ki, şükürlər olsun ki, Azərbaycanda artıq dövlət təhsilinə uyğun olan standart təsdiqlənib. Və mən bugün rəqəmlərdən danışmaqdan doğrudan da hər iki müəllimlə mən razıyam.
Amma burada əsas biz nəyə fikir verməliyik ki, keyfiyyətə. Və keyfiyyəti sözsüz ki, belə bir elmlər var, ergonomika kimi elm var. Hansı insanın beyni nə qədər imkan verir bunu qəbul etməyə. Və buna uyğun olaraq standart, təhsil standartının ciddi çərçivələri olmalıdır və az standart onu artıq hazırlayır və ona uyğun olub, bəlkə də dərs yükümüz bundan sonra bizim fərqli olacaq. Bəlkə 400 saata düşəcək, bəlkə 250, bəlkə 800-ə qalxacaq. O da fərqli. Ona görə ki, bilirsiniz necədir? Xaricdə belə bir tendensiya var ki, hər bir deməli hər bir fənnin öz dəqiqəsi var. Bizdə məsələn orta məktəblərdə bütün fənlər 45 dəqiqədir. Amma xaricdə bu fərqlidir. Eyni zamanda da ali təhsil ocaqlarında da orada bütün fənlər 80 dəqiqə olmur. Ali təhsildə seminardır, sonra mühazirələrdir, laborator işlərimiz var. Eyni kurs işlərimiz bölüşdürülürmü? Dərs saatı eyni bölüşdürülürmü Səbinə xanım? Mən sizə belə bir şey deyim ki, yəni bu fərq çoxsu tələbə görür. Və dekan görür, kafedra müdür görür. Biz müəllimlər görürük ki, bizə deyilir ki, məsələn, sən ştatdasın, ştat müəllimisən, ingilis sektorunda dərs deyirsənsə, sən tədris yükün 530 saatdır, da, məsələn, budur. Və indi müəllimlər qeyd elədiyi kimi, mənim tədris yüküm olur orada, təcrübə olur orada, kurs işi, fərqli-fərqli də yüklər. Amma bu mənim üçün doğrudan da kolleqalar qeyd elədiyi kimi, bu çox çətindir. Mən məsuliyyətli müəllimimsə, mənim üçün çox çətindir. Nəyə görə ki, adam istəyir axı tələbənin qabağında keyfiyyətli müəllim kimi görünsün və eyni zamanda bax siz özünüz biz hamımız indi bugün fəxri belə bir günə şahid oluruq ki, Texnofest var. Texnofest nəyin nəticəsidir? Bizim istedadlı cavanlarımızın nəticəsidir də, düzdürmü? Və təsəvvür edin ki, bu uşaqlar orada hal-hazırda təkcə bizim kafedramızı 26 nəfər tələbə təmsil eləyir. Onların qabağında mən necə 80-ci, 90-cı ildə oxumuş kitabla qabağa durum. Vaxt düzgün deyil. Sözsüz ki, hər yeni yanaşmalar olmalıdır. Doğrudur. Mən ona görə də gərək research aparım, mən gərək hazırlaşım. Gecə, məsələn, keçən bütün həftəni mən, ümumiyyətlə, mən gecə saat 2-dən tez kompüterdən ayrılmıram. Bütün günü kitab oxuyursun, kitaba məşğul olursun. Onda belə çıxır ki, əgər tədris yükü, deyək ki, bir müəllim deyil, bir neçə müəllim arasında bölüşdürülsə, Nəhan, bu artıq bir neçə müəllim deməkdir. Yəni, ali təhsildə bu qədər müəllimin, hətta indi kifayət qədər müəllimlər var ki, demin MİQ-in müsabiqələrindən qatılırlar və iş əldə etmək üçün can atırlar. Sizin yanaşmanız maraqlıdır, bir gənc müəllim ki. Mən özüm də müəllimlərin işə qəbulu müsabiqəsində iştirak eləmişəm. Müvafiq balı toplayıb Bakı-Şəhəri 4 nömrəli orta məktəbinin fizika müəllimiyəm. Həm də Azərbaycan Dövlət Pedagoji Universitetdə müqavilə ilə, yəni saat hesabı yola dərs aparıram. Necə çatdırırsınız Günə xanım, həm orta məktəbdə dərs? Birinci və ikinci növbə. Əgər orta məktəb mənim dərsim birinci növbədirsə, arada bir saat fasilə ilə ikinci növbə ali məktəbdə dərs saatı götürə bilərəm. Bəs belə inteqrasiya eləmək birdən-birə, baxma, tədqiqat işim üçün, dedik tədqiqatçı müəllim. Tədqiqat işim üçün bunu eləmək mənim vacibdir. Yəni, mən burada əmək haqqı məsələsinə görə yox, sırf tədqiqat işimlə bağlı. Çünki həm mən orta məktəb şagirdlərindən işləməliyəm, həm ali məktəb tələbələri ilə işləməliyəm. Ali məktəb tələbələri tədqiqat işin müasir təhsil paradigmaları və onların elmi-pedagoji sistemidir. Mən o araşdırdığım, nəticələrini gördüyüm, görəcəyim tədqiqatları, paradigmaları araşdırıramsa, həm bunu tələbəyə tətbiq eləməliyəm, həm də şagirdə tətbiq eləməliyəm, fərqli nəticələr əldə edəcəm. Və bunu bir var eksperimentə də qoya bilərəm mən bunu ki, universitet məni yönləndirə bilər, həmin universitetdən gedib hər hansı bir məktəbdə və ali məktəbdə bunu apara bilərəm işləmədən. Amma bunu tədris prosesində... Ən çox əsas köməkçi nə olur? Məktəbdə müəllimlik etmək yoxsa ali məktəbdə? Hansı daha çox təcrübə qazandırır? Tələbələrlə işləmək daha çox təcrübə qazandırır. Çünki tələbələrin gələcək potensialları, onlar hansı ki mən dərs edəyim tələbələr gələcəyin müəllimləridir. O müəllimlərin potensialını görmək, onların gələcəyə perspektivlərini ali məktəbdə bilmək ki, bizi artıq uşaq yaşından hansı bilgiləri, vərdişləri yələmək lazımdır, aşılamaq lazımdır. Bu təcrübədir sanki müəllim üçün. Müəllim transfer edir. Ali məktəbdə dərs deyir və birdən-birə gəlir orta məktəbə və bilir ki, bu uşağın gələcəkdə problemi nədən ibarət ola bilər? Onu hansı istiqamətə yönəltmək lazımdır? Bilmirəm, nə dərəcədə bu da subyektiv bir fikir ola bilər? Kamran müəllim, sizi eşidək. Düz deyirsiniz, mən özüm də vaxtıyla həm orta məktəbdə, həm də ali məktəbdə dərs demişəm. Bilirsiniz, humanitar sahələr üçün bu müəyyən qədər rahatdır. Yəni, mən həm Səbay rayonunda məktəbdə işləyirəm, həm də Bakı Dövlət Universitetində beynəlxalq münasibətlər, hüquq, bu fakültələrə dərs deyəndə tarix üçün biraz ali məktəbdə faktların genişləndirilmiş formasıdır. Amma çox düzgün qeyd edirsiniz ki, artıq siz orta məktəb şagirdinə
o zəruri bilikləri öyrətməyə çalışırsınız ki, gələcəkdə onun ehtiyacı olsun. Və digər tərəfdə mən deyim, ali məktəbdə dərs demək, orta məktəbdə dərs deməkdən tamam fərqlidir. Çünki oradakı şəxslər ən azından müəyyən qədər bilik və bacarıqlara maruz olan şəxslərdirlər. Sizin dediyiniz fakt və informasiyaları onlar artıq bilirlər. Yəni siz onlara orta məktəbdəki uşağa siz ilk dəfə bir informasiyanı vermiş olursunuz. Amma ali təhsil müəssisəsində olan tələbəyə, hətta orta ixtisas təhsil müəssisəsində oxuyan tələbəyə, subbakalavra siz o informasiyanı o bilir artıq. Yəni o keçibdir. Mən bir məsələni xüsusən qeyd eləmək istəyirəm. Ali təhsilin sənədləşməsi ilə bağlı tədrisin təşkili və dərs saatlarının bölünməsi Nazirlər Kabinetinin qeyd etdiyiniz qərarı sözün həqiqi mənasında köhnəlmiş bir sənəddir. O imkan vermir universitetlərə inkişaf etməyə. Baxın, bu gün Bakıda çox möhtəşəm bir festival keçirilir. Texnofestival və biz burada görürük ki, Azərbaycan universitetləri burada iştirak edib özlərinin startaplarını ortaya qoyurlar. Biziz, hal-hazırda Nazirlər Kabinetinin çərçivə qərarı əslində ali təhsil müəssisələrində fəaliyyət göstərən elmi şuralarla ziddiyyət təşkil edir. Biz deyirik ki, ali təhsil müəssisələrində qərar verici səlahiyyətə malik olan qurum elmi şuradır. Amma elmi şura Nazirlər Kabinetinin qərarı qarşısında dayanır. Misal üçün, biz universitetlərə muxtariyyət verilməsini dedik. 2011-ci ildən keçiblər yazdıqlar təsərrüfat hesabına, amma Nazirlər Kabinetinin çərçivə qərarında qalıblar kənara. Mən ümumiyyətlə sizə deyim, Avropa misalını müəllimə təşəkkür edirəm dedim. Mən onun daha variantında deyərəm ki, 250 saat dərs belə artıq gəlir. Birisi orada necə deyir? Məsələn, bir arxeologiya qrupunu sizə verirlər. Siz onlarla dərs yükünü belə özünüz müəyyənləşdirirsiniz. Bizdə nədir? Tədris ilə başlayanda müəllimə deyirlər ki, ya 90 saat ya da 60 saat dərsim var. Ki, tədris, axı mən neyiniyim buna? Bəlkə mən buna 90 saat yox, 180 saat da bunu öyrədəcəm və yaxud da 45 saat da bunu öyrədəcəm. Onda necə düşünürsünüz? Müstəqillik verilsə, bu status onu həll edə biləcək mi? Əslində qalsa, publik hüquqi şəxsi çevrilən ali təhsil müəssisələrinə, qanunvericinin tələbinə görə tədris muxtariyyəti verilib. Amma burada yenə də ziddiyyət Nazirlər Kabinetinin qərarındadır ki, maliyyə muxtariyyətin varsa, bu təhsil haqqına da təsir göstərəcək. Bugün universitetlərin elmi şuraları ümumi Nazirlər Kabinetinin qərarını təsdiq etməkdən və yerinə yetirməkdən başqa bir səlahiyyətləri yoxdur. Mən sizə əminliklə deyirəm ki, biz müəllimə 500 saat yox, belə deyək, çünki o professordur, dosentdirsə, mütləq o yükü götürməlidir. Müəllimin isə potensialı 500 saat deyil. 250 saatdadır. Məsələn, semestr ərzində o insan 240 saat deyir, amma əslində 150 saat desə daha keyfiyyətli olacaq. Bu zaman bizim bu xüsusən texniki və iqtisadiyyat ixtisaslarına aid. Tədqiqat yönümlü fəllər. Bəlkə yox, bir var tədqiqat, bir də var praktiki. Yəni, mən daha çox praktiki ixtisaslarına deyirəm. Məsələn, Almaniyanın 15-ci yerdə olan universitetin mən tədris proqramına baxdım. Orada müəllimlərin özü belə deyir ki, gələn uşaqların bilik və bacarıqlarını yoxlayırlar. Bizim heç bir ali təhsil müəssisəmiz, tutalım deyirəm, müəllim burada UNIQ qəbul olub maliyyə ixtisasına, onu test edə bilmir ki, mənə 600-dən yuxarı gələn uşaq riyaziyyatı nə qədər bilir, mən bunu ali riyaziyyatı keçə bilim. Təsəvvür edin, bu uşaq 600 bal toplaya bilər. Amma bu demək deyil ki, bütün fənləri bu mükəmməl bilir. Orada birisi necədir? Daxil olanda tələbələrin özlərini də müəyyən imtihan edirlər ki, siz hansı səviyyəli qruplarda dərs keçmək lazımdır sizə. Bugün biz orta məktəbləri müzakirə edirik. Məsələn, bax, minimum sənədlə 550 saat müəllimin dərs yükü olmalıdır, minimum. Bəs maksimum, siz 800 saat deyirsiniz, Azərbaycanda özəl universitet var ki, 1200 saat müəllimə dərs yazıblar. 1200 saat, bu heç robotu belə siz qoşsanız, o qədər saat o işləyə bilməz. Aydındır mı? Bu dərs yükü proqrama bağlı olan bir şeydir. Yox, birisi orada nə baş verir? Tutalım deyirəm, üzr istəyirəm, tarix fəndindən, mən indi tarixçiyəm deyə deyirəm. Təsəvvür edeyim, bütün fakültələrdə tarix fəndini verirlər o müəllimə. Müəllim də keyfiyyətli bütün fakültələrə dərs deyə bilməz. Əslində, biz pandemiya dövründə, mən bu Nazirlər Kabinetinin müvafiq qərarı var, dərs yükü ilə bağlı. İndi ali təhsil müəssisələri keçiblər hibridə, müəllim həm onlayn mühazirə deməlidir, ənənəvə qaydada seminar. Amma fiziki olaraq bu mümkün deyil, amma yenə həmin dərs yükünü veriblər ona. Aydındır mı? Bu 500 saat deməlidir. Mən də bilirəm, universitet öz xərcini azaltmalıdır. Amma düzgün maliyyə hesabatlılığı, yəni tədris ilə ərzində xərcləri düzgün hesablamadıqlarına görə, yekundə o problem ortaya çıxır. Müəllim mütləq 500 saat nəyə götürür? Saat hesabı müəllimə götürürlər, az saat verirlər, daha çox seminar dərslərini verirlər. Azərbaycanda ən yanlış yanaşma bilirsiniz nədir? Təcrübəli müəllim mühazirə deyir. Mühazirə mətnini nə edir? Müəllimi nə edir? Mühazirəni vərəqdən oxuyur. Xeyr,
belə deyək də, kitabdan oxuyur. Bu təcrübəli müəllimə seminar verməlisindir. Bu adam bilikli deyil. Qətən razı deyilim. Hal-hazırda... Hal-hazırda mən şəxsin özümlə sizə deyim ki, və bizim universitetimizdə... Ənənəvidir. Yox, ənənəvi məsələ belə bir şey deyim ki, o belə deyil. Ona görə ki, mən indi qeyd elədiyim kimi, bax, bu texnofestdə mənim tələbələrim iştirak edir. Sizcə, bizim, mən yalnız yenidə təkrar edirəm ki, bizim kafedramızdan 26 nəfərdən çox uşaq iştirak edir. O uşaqların qabağında mən kitabla, ya da hansı bir mənim müəllimim də kolleqim gəlir, kitabla oxuya bilər. Sözsüz ki, yox. Biz öyrənirik və təsəvvür edin ki, bizdə müasir proqramlar, məsələn, biz Sim şirkəti ilə hal-hazırda bizim kafedramız müqavilə imzalayıb. Nəyə görə ki? Ona görə ki, bizdə kifayət qədər laboratoriyalarımız var, artıq müasir laboratoriyalar var. Azərbaycanın, üzr istəyirəm, 51 Mən özümdən danışıram. Aydındır mı? Mən ona görə deyirəm ki, yəni, pelsiz qadanı, pelsiz qadanı. Ömründə siz gəlib kitabla dəftərini belə izah edə bilməzsiniz. İnsan gərək bunu başa düşsün. Və burada başqa bir şey var. Mən sizlə nədə razıyım ki, başqa bir mövzuda ki, biz yalnız danışırıq ki, müəllimin komfortundan. Müəllim 500 saat ya da 400 saat. Amma məsələn, biz Avropaya qayıtsaq ya da yaxın ölkələrimizə, orada tələbə müəllimi seçir. Və elə müəllim var ki, özünə razıdır. Amma o üzərində işləmirsə və tələbə onu seçmir və o dərs yüksüz qalır. Bir də bir məsələni deyim. Bax, üzr istəyirəm. O seçim məsələsindən bağlı mən sizə deyim. Bax, mən ilk dəfə olaraq tutalım. Neftçadan çıxıb gəlmişəm sizin universitetinizə. Mən müəllimin yalnız informasiya xarakterinin məlumatı ilə onu necə seçəcəm? Xeyr, biz imtihan veririk. Baxın. Bütün, yox, məsələ deyil. Kafedranın 26 dənə müəllimi var. Mən Əsədov Kəmran gəlmişəm, mənə deyirsən ki, müəllim seç. Biz bunu dəfələrlə demişik. Türkiyə təcrübəsində necədir? Foundation hissədə müəllimlər dərs deyirlər və uşaq o müəllimi görür ki, tutalım, ali riyaziyyatdan 3 dənə müəllim dərs keçir. Ondan sonra müəllim seçir. Biz deyirsə deyirsiniz ki, bu yanaşma. Gəlin uzaqlaşmayaq mövzumuza. Çünki tələbə müəllim seçimi tamam başqa mövzudur, bizi uzaqlaşdırmasın əsas istiqamətdən. Müəllimin tədris yükü, əgər 500 saatsa 6 müəllim, o bizim, bax, indiki adekvat cavab verirmi indiki dünya standartlarına və bizim istədiyimiz təhsilə? Qoy olsun 500 saat. Bəlkə kənardan, məsələn, təhsildən heç bir başı çıxmayan adam düşünə bilər ki, nə gözəl, super, 500 saat. Uşaqlarımız vunderkind. Siz necə düşünürsünüz? Yəni, buna cavab verir mi? Mən belə başa düşürəm ki, əvvəla məsələni individuallaşdırmamaq lazımdır. Yəni, məsələn, bizdə belədir və ya başqa yerdə belədir. Yox, ümumiyyətlə problem nədir? Yəni, ona qalsa, mən bugün Azərbaycanda ən prestijli ikinci qrup sayılan Beynəlxalq İqtisadiyyat Məktəbini təmsil edirəm. İSE olaraq bilinir və 600 plus uşaqların gəldiyi bir yerdir. Mən oranın nümunə əsasında desəm, biz problemləri görə bilmərik. Amma biz problemləri müzakirə etmək üçün buradayıq və mən belə başa düşürəm ki, burada toxunulan məsələlər ki var. Bu, kompleks bir məsələnin hissəciklərini danışırıq. Mən istəyirəm bir kompleks baxış qoyun, biz onun ətrafında müzakirə edək. Kompleks baxış budur. Əvvəla, bu yük çoxdur. Və bizim təhsil bugün cəmiyyətdə universitet təhsil xüsusilə tənqid olunur. Tənqid olunan bu təhsilin niyə tənqid olunur tərəfi müzakirə olunmur? Baxın, onu axtarmaq lazımdır. Mən çox cəlb edici bir fakültənin mənsubları, mənim müəllimlərimin demək olar ki, əksəriyyəti xaricdə təhsil almış, Avropa, Amerika təhsilli müəllimlərdir ki, qayıdıb gəliblər ölkəyə və bugün Azərbaycanın ən yaxşı tələbələrinə tədrislə məşğul olurlar. Amma bu cəlb edicidirmi? Mən daha çox cəlb etmək istəyirəm. Amma mənim müəllimə təqdim etdiyim, məsələn, bugün üçün gedib çox yüksək səviyyəli bir universiti bitirib, ölkəyə gəlir müəllim və görür ki, mən ona 500 saat təklif edirəm bir il boyunca fəaliyyət. Nəzərə alaq ki, bu eyni zamanda bir ştatlıq əmək haqqı müqabilindədir. Yəni, mən ona standart bir ödəniş müqabilində 500 saatlıq bir yük təklif edirəmsə, əlbəttə ki, müəllim düşünür ki, mənim deməli başqa bir fəaliyyətə vaxtım da olmayacaq. Ona görə əvvəla bunu nəzərə almaq lazımdır. Bu yük çoxdur. Bu yük müəllimlərin universitetlərə, layiqli mütəxəssislərin universitetlərə cəlb edilməsinə maniyədir. Çünki bu, eyni zamanda dediyim kimi, əmək haqqı demək olduğuna görə özəl sektoru seçəcək müəllim. Və mən universiteti daha keyfiyyətli mütəxəssislərlə zənginləşdirə bilmirəmsə, mən bir daim tənqid olunacam o öz yerində. Mən eyni zamanda gələcəyimizin inkişafı baxımından layiqli bir, belə deyək də, performans ortaya qoya bilməyəcəm. Çünki mənim əlimdəki resurs o bazarda, belə deyək də, ona razılaşırsa, deməli,
necə deyim, ya təhsildə çox marağı var. Tələb təklifə cavab verir. Bəli, tələb təklif məsələsi. İkinci məsələ nədir? Baxın, ancaq biz danışırıq tədris məsələsi. İşin tədqiqat tərəfi var. Müəllim daim tədrislə məşğul olan universitet elə bir yer deyil. Universitet orta məktəb deyil. Universitet kurs da deyil. Bugün bizim qıraqdan baxıldığı zaman universitetlərimizin çoxu kursa oxşuyur. Yəni, gəlinir, dərs deyilir, çıxılır, dərs deyilir, çıxılır. Axı, bu belə olmamalıdır. Bura akademik mühitdir. Yaxşı, onda mən sizə sual verim. Şəriyyət məhəm, nə mani olur? O 500 saati elə böyük ki, təqqat aparda. Mütləqdir mi ki, kurs şəklində sən o dərsi təşkil edəsən? Yəni, az öncə dediyim kimi, bu 500 saat yükünün təyin olunması və ya universitetlərin bunun azaldılmasında maraqlı olmamaqlarının birinci səbəbi, az öncə qeyd edilir kimi, bu maliyyə yüküdür. Yəni, sən yükü azaltsan, daha çox müəllim cəlb eləməlisiniz ki, o geri qalan yükü o müəllimlər tədris eləsin və bunun üçün də əlavə əmək haqqı ödəməlisiniz. Mən demək istədiyim, Altay müəllim dediyi məsələyə mən yanaşma verim. Bəli, çox keyfiyyətli gedib universitetlərə oxuyub gəlirlər, biz cəlb eləyirik, hər hansı bir şəkildə bunlara vəd verir, akademik kariyer, gözəl. Çünki orada da gedib görüblər akademik kariyerin necə gözəl bir şey olduğunu, nüfuzlu olduğunu olmaq istəyirlər. Ta ki, gəlib bir il işləyəndən sonra fikirləri dəyişir. Niyə? 550 saat yüklənmiş gənc bir müəllim, magistrı qutarmış bir müəllim həftədə 3 minimum 4 dərsə girir və əgər bunlar da fərqlidirsə, düşünün, sabah 2 fərqli dərsi var, bu müəllim hazırlaşıb ora girməlidir. Çünki illərin müəllimi deyil, bu hazırlaşmalıdır. Buna vaxtı çatmır kifayət qədər. Və bu müəllim girir, bir türkçə bir kəlmə var, qısır döngüyə. Yəni, eyni şeyləri başlayır, artıq tələbələ çatmır, özünü yeniləyə bilmir. Və biz gələcək vəd eləyən kadrı gətiririk, amma sonra baxırıq ki, bu kadr inkişaf eləyə bilmir bizdə. Niyə yükün altında əzilir, qalır? Və bu 500 saatin qarşısında təklif elədiyimiz əmək haqqı da kifayət deyil. Bazarın çox altındadır. Bu insan, yəni bir maliyyəni xaricdə oxuyub qutaran insan, mühasibatı xaricdə oxuyub qutaran insan Azərbaycan şərtlərində bazardan universitetlərdə 3 qat aşağı əmək haqqı biz ona təklif edirik. Və bu məcbur qalır ki, bu 500 saatin yanında digər universitetlərdən də ailəsini dolandırmaq üçün dərslər götürməyə. Bu 500 saat olur 1000 saat, yəni belə baxanda. Yəni 240 götürsə, yəni mən belə ümumi ortalama dedim. Və bu insan 1000 saatin altında axı əzilər, bu gözünü yeniləyə bilməz, tədqiqat apara bilməz. Demək ki, bax, sizin sadaladıqlarınız iki istiqamətli müəllimə maniyyə törədir. Həm onun sosial problemlərini həll etmək qadir deyil, həm də ki, istədiyimiz kimi təhsili vermək. Bəli, bununla yaşı bir məsələ... Müəllim neçə illik özünü yeniləməlidir? Məsələ, nə qədər bəs edəcək ki, siz özünüzü yenilədiniz və bu bir neçə illər ərzində sizə bəs edəcək? Belə bir şey deyim, ümumiyyətlə, hal-hazırda o qədər dövr sürətli dəyişir ki, o qədər sürətli dəyişir. Siz daimi yeni olmalısınız. Daimi sahənizlə bağlı gündə bir yeni bir şey çıxır. Yeni bir şeyləri oxumalısınız ki, siz tələbiyə yeni bir şey verəsiniz. Yoxsa sizin dedikləriniz əgər o kitabda varsa, sizin üzr istəyirəm, yəni ifadəmə gəlir, tutuq üçündən fərqiniz olmayacaq. Yəni, kitabdakıların gəlib eynisini orada sinifdə təkrarlamalısınız. Yeri gəlmişkən, orada fənlərdən, ixtisaslardan da fərq var. Təbii ki, fərq var. Məsələn, humanitar elmlər belədir ki, indi oxuyursan, yadında qalır, tarixdir, coğrafiyadır. Düzdür, şükür ki, bizim tariximizdə artıq dəyişiklik var, amma texniki fənləri tədris eləmək üçün mən sizinlə tamamilə razıyım ki, orada günbə gün səngəri üzərində işləyəsən. Mən əsas, yəni fundament, bununla yanaşı mən bir şey demək istəyirəm. Bax, məsələ, tədris yükünün bölüşdürülməsi deyilik. Bizdə bir qayda olaraq bu məsələdə sovet yanaşması çox ciddi var və bizdə mərkəzləşdirmiş qaydada sənədlərlə, yəni deyək ki, Nazirlər Kabinetinin qərarları ilə sonra tədris yükü necə bölüşdürülməlidir? Bu, Təhsil Nazirliyinin bir sənədə əsasındadır və bu sənəd 94-cü ildir. Yəni, və biz Təhsil Nazirliyinin o sənədinə girib baxanda heç orada tarixi də görsənildi. Yəni, o qədər köhnədir ki... Yenidən baxılması vacibdir. Bəli, təbii ki... Şəriyyə mən, biz davam edəcəyik bizimlə canlı bağlantıda Amerika Birləşmiş Ştatlarında hal-hazırda olan hansı ştatındadır deyəqin ki, bizimlə Xətai müəllim, UNIC-in baş müəllimi Xətai Əliyev bizə bu barədə məlumat verəcək və Xətai müəllim də yəqin ki, izləyir bizi və istəyirəm ki, o da öz münasibətini bildirsin bu mövzu ilə bağlı. Xətai müəllim, hər vaxtınız xeyir olsun, salamlayırıq sizi. Hər vaxtınız xeyir olsun, Nailə xanım, mən də sizi salamlayıram qonaqlarda.
Bilirəm ki, maraqlı müzakirə gedir, bəli izləyirəm. Okeanın o tərəfində bilirəm ki, saat fərqimiz çox böyükdür. Amma saat fərqindən asılı olmayaraq, siz müəllimlərin, ali təhsil müəssisələrində, müəllimlərin tədris yükünü necə qiymətləndirirsiniz? Adekvat cavab verirmi və bəsdirmi bizə, yoxsa kifayət qədər ağır bir yükdür? Nalə xanım, əslindən qalsa bu məsələyə baxanda bir neçə tərəfdən yanaşmaq olar. Bir tərəf əsas baxış bucağı bu olmalıdır ki, biz müəllimdən nə istəyirik və bizim üçün müəllim obrazı necədir, nədir, biz müəllimdən nə gözləyirik. Əgər müəllimdən həm eyni anda, həm tədqiqat, həm tədris, həm də keyfiyyətli tədris gözlənilirsə, hazır ki, dərs yükü kifayət qədər yüksəkdir. Xüsusən bu dərs yükləri, bayaqın şərhləri mənim də qeyd elədi, dərs yükü fərqli dərslər üçün nəzərdə tutulubsa, yəni çoxlu sayda fərqli dərs üçün nəzərdə tutulubsa, burada artıq özünə inkişaf və bundan əlavə tədqiqat praktik olaraq mümkün deyil. Tədqiqat yönümlü, yəni istiqamətə əsas götürməliyik də müəllimin tədris yükündə. Yəni, müasir dövrdə, əgər müasir dünyanın çağırışlarına ayaq uydurmaq istəyiriksə, ölkə olaraq, mütləq şəkildə tədris və tədqiqat birləşməlidir. Tədris və tədqiqat... Xətai müəllim, çox xahiş edirəm, buna da bir cavabınızı verəsə. Əgər muxtariyyat verilsə bütün ali təhsil müəssisələrinə və onların özlərinin proqram təşkil etmək kimi bir səlahiyyəti olsa, o 500 saati bölüşdürə bilərmi müəllimlər öz arasında? Və yaxud da ki, məsələn, mən 500 saati daha çox nəzəri biliklərin aşılanması deyil, praktik bilikləri daha çox aşılamaq üçün, tədqiqat, araşdırma, analiz aparmaq üçün saatimi bölüm? Mümkün olar mı? Əslində, hər şey mümkündür. Sadəcə, məsələyə bir çərçivəsini müəyyənləşdirmək lazımdır ki, orada həm bir kontrol mexanizması qurulsun ki, doğru şəkildə tətbiq olunsun, həm də ki, yəni bir muxtariyyət, müstəqillik verilsin, amma müstəqillik hansı formada verilsin? Yəni ki, o məsələ gündəmə gəlir. Universitetlər daxilində bugün təəssüf ki, dərs üçün saat olaraq mərkəzləşmiş bir tənzimlənməsi var. Minimum 500 saat nəzərdə tutulur illik. Orada aktiv və passiv dərs yükü məsələsi var. Aktiv dərs yükü, yəni kifayət qədər Yəni, orada artıq aktiv dərs yükünün tamamlanması üçün bugün minimal 3-4 dərsə girməli olur bir müəllim. Bu artıq istənilən halda, istər o dərsin tədrisində, xüsusən əgər dərsin tədrisində bir tədqiqat əlavə ediriksə, o müəllimə daha əlavə yükdür. Çünki bir nəzəriyyəni tədris eləmək daha rahatdır. Çünki vahid bir kitab var, oradakı məlumatları çatdırmaq, izah eləmək. Amma bu işin tədqiqat yönümlü tərəfini izah eləmək istəyiriksə, burada müəllim artıq, belə deyim, 2 dəfə daha çox yük götürüb, aparılan tədqiqatları öyrənməlidir ki, araşdırmalıdır ki, nə baş verir tədqiqat yönündə, burada trendlər necədir ki, onu çatdırsın. Bu artıq daha çətinməsin. İstənilən halda dərs üçün azaldılması prosesi gündəmə gələ bilər. Bir də bir məsələ var ki, bu dərs müxtəlif dərslərin sayının azaldılması məsələsi necə mümkün olar? Bu, bizdə Azərbaycan ali təhsil sistemi daha hazırda, kafedra daxilində yüklər görülür. Halbuki bəzən fərqli kafedralarda eyni dərslər tədris olunur. Ola bilər ki, müəllimlər bir dərsi, məsələn, bir müəllim bir neçə kafedrada eyni dərsi tədris edərsin. Bu da problemin qismən həllinə kömək ola bilər. Xətai müəllim, təşəkkür edirik. İşlərinizdə uğurlar arzulayırıq. Mən sadəcə bir şəxsi sualım da var. Amerika ştatlarında, Amerika Birləşmiş Ştatlarında sizin tədrislə, təhsillə bağlıdır orada olmağınız. Bəlkə bizim birbaşa müzakirəmizə bir aidiyyəti var. Yəni, bu da... Hal-hazırda mən... Buyurun, buyurun. Fulbright tədqiqat proqramı çərçivəsində burada Amerika Birləşmiş Ştatlarının Indiana Universitetində tədqiqat aparıram. Məndə tədqiqat yönümlüdür. Amma müəyyən seminarlara və s. digər fəaliyyətlərə də iştirak edirəm. Tədrislə də müəyyən qədər ümumi müşahidələrim olur. Yəni, tədrisindən daha çox tədqiqat yönümdən deyə bilərəm ki, burada kafedralar daxilində seminarlar keçilir, amma həqiqətən elmi seminarlar heç bir rəsmi qeydiyyatı olmadan şəxslər gəlir, yəni müəllimlər, tədqiqatçılar gəlir, öz tədqiqatlarını təqdim edir. Kifayət qədər tənqidlər alırlar, onsuz da onlar öz təqdimatlarını eləyəndə deyirlər ki, tənqid edəyim, biz tənqid edilmək üçün buradayıq ki, işimizin zəif nöqtəsini bilək. Amma dediyim ki, bütün bunların hamısının baş verməsi üçün o dərs yükü, tədqiqat yükü, bunların hamısının optimal tənzimlənməsi lazımdır. Aydındır. Təşəkkür edirik. İşlərinizdə uğurlar və sözsüz ki, bəzən müəllimin tədris yükü çox ağırdır, dərs yükü ağırdır, saati çoxdur deyəndə, bir anlıq Günay xanım, müəllimin yaşı da göz önünə gəlir. Bilmirəm, subyektiv görünə bilərəm. Sizcə, gənc müəllim və bir qədər artıq illəri keçmiş müəllimlər buna şikayətçi ola bilərmi, yoxsa bu ona əsas vermir? Sadəcə ağırdır və salam.
Yox, burada artıq yaş fərqi nəzərə alınmır. Gənc və yaxud da yaşlı. Əgər bir gün ərzində biz 4 və yaxud da 5 saat dərsə daxil oluruqsa, onun üçün hər qrupa daxil olmasından əvvəl 1 saat, hər qrup üçün 1 saat biz hazırlıq görürük ki, o qrupa yerində biz hansı mövzunu tədris edəcəyik, hansı yeniliyi biz tələbəyə və yaxud da şagirdə verəcəyik. Çünki əgər müəllim auditoriya daxil olarkən orada yenilik vermirsə, o müəllim artıq tələbələr üçün maraqsızdır. Günah xanım, mən nəyə görə bunu müqayisə edirəm? Təsəvvür eləyək də 55 yaşında bir müəllimlə gənc bir 30 yaşlı müəllimi sən bir saatin içində təhqiqata dəvət edirsən də. İndi bunların da vərdiş və bacarıqları fərqlidir, texnoloji bilikləri. Təbii ki, yaşlı müəllimlər, yəni təcrübəli müəllimlər daha onlar üçün daha rahatdır dərsi keçmək. Biz gənc müəllimlər daha çox araşdırma aparmalıyıq. O baxımdan, yəni bilik və təcrübə baxımından bizə daha çətindir. Mənə elə gəlir. Yəni təcrübəli müəllim söhbət gedir. Təcrübəli müəllimlər üçün bu daha rahat ola bilər. Amma dərs yükü və onun yoruculuğuna qalanda bu hər iki müəllim üçün eynidir. Həm gənc, həm də yaşlı müəllim üçün. Dərs saatı əgər çoxdursa, bu müəllimin həm sağlamlıq cəhətdən, həm də şagird və tələbəyə dərsin keyfiyyət cəhətdən aşağı salır. Deyirik ki, 550 və ya 600 saat dərs saatları təyin olunur ştat. O 550-600 saatın 300 saatı sırf auditoriyadadır. O 300 saat əgər 200 saata endirilsə, o müəllim həm tədqiqatla məşğul ola bilər daha rahat, həm də ki, öz tələbələri üçün daha keyfiyyətli tədrisə cəlb edə bilər tələbələri. Dərs yükünün azaldılması, deyək ki, saatın azaldılması, onun əmək haqqına... Həmin əmək haqqı saxlanmaqla. Saxlanılacaq mı? Əmək... Burada bir qatından da əmək haqqı qalxır. Yox, təsir edəcək mi? Mənim sualım bu cürdür. İndi belə bir şeydir. Bizdə minimum 500 saat dediyinə görə, deyək ki, dərs yüklə yeni tədris proqramı 2020-də qəbul oldu. Yeni tədris proqramına görə universitetlərdə xüsusilə ikinci qrup üzrə təhsil verən, yəni iqtisadiyyat, sosial elmlər üzrə tədris verən universitetlərdə və ya o kafedralda yüklər çox ciddi azaldı. Burada eyni zamanda müəllimlərin işsiz qalma problemi ortaya çıxır. Daha da o məsələsi ortaya çıxır. Niyə? Minimum 500 saat dediyinə görə, əgər kafedrada o müəllimə 500 saat yük çıxmırsa, o müəllim ştat, yəni olaraq fəaliyyət göstərə bilməyəcək. Bizim hal-hazırki mövcud problemlərimizdən biri də budur. Dünya təcrübəsinə baxsaq, müəllim var, bir il onu, məsələ deyirlər ki, sənə bir il icazə veririk tədqiqatla məşğul ol. Və ya deyir ki, bir semestr dərsini de, yükünü formalaşdır, ikinci semestr tədqiqatla məşğul ol. Və ya bu il səndə, məsələn, yükün 500-dürsə, 500 deyil onlarda, çox aşağıdır. 500 düzəlmirsə, bu il 300 keç, amma gələn il, yəni bu kadrlarını da, dediyim kimi, qoruyurlar və onların yetişməsi üçün, belə deyim, müəyyən qədər şərait yaradır. Bizdə 500 deyilsə, bu müəllimi, məsələn, 400-ə 0.75-ə düşürürlər. 0.25-ə qədər düşən müəllimlər var. Və bu o deməkdir ki, müəllim əmək haqqısını 0.25-ə görə alacaq. Bu insanın həm işsiz qalır, sosial problemləri olur. Yəni biz... Və istədiyimiz qədər nəticə əldə eləyə bilmək. Bəli, bizim əgər kifayət qədər, məsələ, düşünün, bizim 10 dənə müəllimimiz var kafedrada, məsələ, yəni bunun onu da həqiqətən dəyərlidir. Yəni... Mövcud reallıqlarda bizim üçün çox faydalı müəllimdir, tədqiqat apar. Amma bu yük ortaya çıxanda məcbursan bunun birini, ikisini və ya nə bilim üçünü azalırsa uzaqlaşdırarsınız. Ona görə bizim elə bu minimum 500 saat məsələsinin özü belə xətalıdır. Şəriyar müəllim, qaydacıq mütləq sizə gəlin görək bizim respondentlərimiz, özü də gənc respondentlərimiz. Ali təhsili necə görmək istəyirlər ümumiyyətlə? Bu sualla müraciət elədik. Sorğuda iştirakçı oldular. Görək onların cavabları sonra müzakirəmizi davam etdirəcəyik. Auditoriyalarımız biraz kiçikdir, misal üçün. Mühazirələrin online olması, yəni ənənə formada təşkil olmaması bizə problemlər törətdi. Yəni, dərsləri daha yaxşı mükəmməl öyrənə bilməlidir. Gedirsən, araşdırma edirsən, gətirsən, müəllim deyir ki, mənə bu lazımdır, verdiyim material lazımdır. Birinci bu. İkinci ümumi problem qayıb söhbəti məncə yığışılmalıdır. Elə bir sistem qurulmalıdır ki, uşaqlar dərsə gəlməyə məcbur olsunlar. Tədrisin ürək açan olması üçün mən istəyərdim, smart lövhələr olsun. Smart lövhələrdə dərslər keçilsin. Dördüncü kursların online keçirildiyi dərslər var ki, onların dövlət imtihanı tələb olunur və onların da ləğv olmasını çox istəyərdim. Dərs saatlarının qısa olması, ümumiyyətlə, belə ən uzun dərs saati 90 dəqiqədir. Yəni, onu bir balaca qısaltırlar vaxtını, tələbələr üçün daha yaxşı olar. Təcrübəyə daha çox önəm verilməlidir. Yəni, hazır olmasız da, şagirdin özü də müəllim istəyə bilər. Bəzi ixtisaslar da var ki, yəni, sırf təcrübə tələb edir, belə deyim, çöl işləri tələb edir, mühəndisi ixtisaslardır, bəzi ixtisaslar. Ona görə düşünürəm, birinci kurslardan mütəmadi şəkildə, məsələn, təcrübələrin keçirilməsi çox vacibdir.
mühazirələrin online olmağı tələbələr üçün də daha pisdir. Həm öz məsuliyyətsizliyimizdən irəli gəlir ki, daha çox diqqət ayıra bilmirik, həm də ki, yəni gələcək kariyeramız üçün daha pis nəticələrə aparıb çıxarda bilər. Yazılı imtahanlar uşaqlara müəyyən çətinliklər törədir. Yəni nəzərə almaq lazımdır ki, imtahanlar çətin olsa belə, dərslər onun səviyyəsində keçirilmir. Xüsusən də onlayn tədris prosesində, yəni onlayn mühazirələrin keçirməsi tələbələrə bəzi çətinliklər törədir. Mühazirələr də ənənəvi olsa daha yaxşı olar, çünki onlayn olduqda öyrənmək olmur, çətinlik çəkir. Elə vaxt olur ki, dərsimiz çatmır, 90 dəqiqə ard-arda giririk. Yəni bu həqiqətən də yorur adamı. Amma o çox yaxşı olar ki, tənəffüsdən əlavə ya tənəffüsü artıra bilərlər də 5 dəqiqə 10 dəqiqə eləyə bilərlər ki, yəni məncə biraz dincəlmək lazımdır. Respondentlərin əksəriyyəti onlayn mühazirələrə biraz yorucu kimi görürlər və bir də 90 dəqiqənin yəni tez bir zamanda dalbadal dərsə girməsini kimi yorucu görürlər. Bu da subyektiv görünə bilər bəlkə bunlar. Siz necə hesab edirsiniz? O tələbə mövqüsüdür ki, tələbələrin birisiz necədir, tələbədir sözsüz ki. Gəlin, əməlli başlı təhsildən düşünən tələbənin mövqeyindən çıxış eləyək Səbinə xanım. Bəli, sadəcə elə belə gəlib gedən. Elə mən də onu sizə dəvət eləmək istəyərdim ki, ona görə ki, hal-hazırda gördüyümüz gənclər, onlar praktiki olaraq demək istədilər ki, iki dənə əmr olsun. Bir mənim daxil olmağımın və avtomatik diplom verin mənə onu. Və tez bir zamanda diplom alıb çıxsın. Bəli, bəli. Amma belə bir şey deyim ki, mən yenə də biz müzakirələrimiz maraqlıdır və doğrudan çox ciddidir. Ona görə ki, indi bu çərçivə bu zamanda yük bölünür, dərs yükü bölünür. Amma mənim zənnimcə biz, məsələn, müəllimlər xaricdən danışan zamanı Fransada iş saatı müəllim üçün 21 saatdir bir həftəlik. Amerikada biraz fərqlidir. Məsələn, Almaniyada biraz çoxdur orada, 23-24 saatdir da iş saatı. Və təsəvvür eləyin ki, indi biz neçə saat işləyirik həftədə? Bizdə 40 saat. Bəli, və orta hesabla bizim birisi necədir? Biz öz üzərimizdə işləməliyik. Biz deməli, məqalələr çap eləməliyik beynəlxalq jurnallarda, hansı ki, skopusa düşür. Onun ödənişi də maşallah yaxşıdır, 800 manatdır. Sonra biz gərək kitabda çap eləyik, biz gərək işə... Və mən bununla razıyım, biz eləməliyik bunu da. Eləyəcəyik mi Səbinə xanım? Çatdıracaq mı? Biraz provokasyon səslənə bilər, amma siz... Ciddi fədakarlıqdır o. Eləyənlər ciddi fədakarlıq eləyir. Öz vaxtından ora verir, ailəsindən vaxtından çalır ora verir. Əsas odur ki, biz ailəmizdən çək. İstirahətindən çalır, belə deyim, yəni oradan alıb ora verir. Yəni orada ciddi bir, yəni bugün tədqiqat eləməyin iqtisadiyyatda bir şey var. Alternativ dəyəri, alternativ fərdi çox yüksəkdir. Yəni bizim digər fəaliyyətlərimizə ayıracağımız vaxtı biz ora ayırırıq. Niyə? Çünki bizim universitetdəki yükümüz çox tədris xüsusilə, tədris yükümüz çoxdur. Və bunun qarşılığında da bizim təminatımız çox aşağıdır. Dövlət tərəfindən maliyyələşdirmə, dövlət universitetlərin maliyyələşdirməsi qalxsa, mənim zənnimcə problemlərin bir 80% həll eləmə olar. Mən ona razı deyiləm, çünki tələbələrin hal-hazırda ödədikləri təhsil haqları, yəni zətən universitetin kifayət qədər yaxşı gəlirini gətirir. Əgər o universitet yaxşıdırsa, məsələn, Azərbaycanda elə universitet var ki, indi özəldir, plan yerini 2 ildir, cəmi, məsələn, coğrafiya müəllimliyi fakültəsində cəmi bir dənə adam qəbul olub. Tutalım, dövlət bu universitetin nəyini maliyyələşdirməlidir? Ümumiyyətlə, dövlət büdcəsindən maliyyələşmə dayanmalıdır. Universitet öz üzərində işləyirsə, ona tələbə gələcək. Yekundə tələbənin ödədiyi təhsil haqqı universitetin xaricini ödəyir. Mən bilirsiniz nəyin tərəfdarıyam? Bayaq dediniz, gəlin icazənizlə rəqəmlərlə danışaq. Bütün universitetlər deyəcəm, hal-hazırda Azərbaycan Ali Təhsil Müəssisələrində 187 min tələbə təhsil alır. Gəlin baxaq, əmək bazarına bir qəbul edində ölkə üzrə, məsələn, 2021-ci ilə 47 min nəfər qəbul olub. Universitetlər üzrə bölə bilərək, məsələn, birinə 6 min, digərinə 5 min qəbul olub. 4 ildən sonra məzunlar iqtisas üzrə neçə faizi işlə təmin olunur, bilirsinizmi? Məsələ rəqəmi deyim, 42 faizi. Hər kəs iqtisas üzrə. Bu onu göstərir ki, Azərbaycan ali təhsilinin əmək bazarında keyfiyyət göstəricisi 50%-in altındadır. Niyə? Çünki ali təhsil müəssisələri o 500 saatlik dərsi deyir, ha, əmək bazarından soruşmuş ki, ay qardaşım, mənim dediyim dərs sənə lazımdır mı? Mənim öyrətdiyimi sən istifadə edə bilirsənmi? Baxın, pedagoji ixtisasları bitirənlər adi orta məktəbdə müəllim olmaqdan ötürü. Müəllim yanına hazırlığa gedirsinizmi? Gedirlər müəllim yanına. Bəs universitetin verdiyi dərs dövlət qulluğuna imtahana getməlidir. 4 il universitetlər oxuduğu heç nə lazım deyil. Gedir qanunvericilikdən imtahan verir, məntiqdən. Ay qardaş, sən mənim 4 il ərzində əldə etdiyim biliyi bir yoxla da, gör mənə nə öyrədiblər. Mən bilirsiniz nə deyirəm? Akademik müstəqillik verilməlidir ona görə ki, tutalım universitetlər üzrə bir-bir deyəcəm.
İqtisad Universiteti böhran vəziyyətidir. Pandemiya dövründə zərərlər var. Amma gəliri yaxşı olan, tutarım, X1 bank var. O gəlib müdürü deyir ki, gəlin mən sizə pandemiya dövründən iqtisadi zərərlərdən xilas olmağın yolunu öyrədim. Mənə 60 saat, 30 saat dərs verin. Verə bilirikmi? Verə bilmirik, çünki onun ya elmi dərəcəsi yoxdur, yaxud da universitetin tədris proqramına bunu əlavə edə bilmir. Yəni, bu mütləq olmalıdır da. Bəli, mən deyirəm ki, dünyanın tanınmış insanları var ki, universitetlər onu ancaq o halda cəlb edirlər ki, yüksək iqtisadlı kadr kimi müqavilə imzalayıram. Mən misal üçün Azərbaycanda ərazilərin birində arxiv materialları əsasında işləmişəm. Arxeoloji qazıntılarda. Bu istəyirəm ki, tələbələr bunu bilsinlər. Amma gəlib universitetə müraciət edəcəm, deyəcək, qardaş, bizim hal-hazırda səni götürməyə ya ştatımız yoxdur, ya da bizim tədris proqramımız bu mümkün deyil. Ali təhsil müəssisələrinə siz akademik muxtariyyət verməyincə, sizin universitetin məzunları... Yəni, universitetin özünü qərar vermə... Elmi şura qərar verməlidir ki, tutalım, bax, pandemiya dövründəyik, bunun çıxış yolları. Gəlin, baxaq, Azərbaycan özü pandemiyadan çıxış üçün universitet olaraq nəyini? Gəlin, baxaq, startup-ı o qədər uğurlu gənclərimiz var, bəzən mən açığı deyəcəm sizə. Startuplar keçirdəndə durub Çindən, Kitaydan hansısa bir robot texnikanı gətirib burada nümayiş etdirir. Elə lazım deyil. Valla bizim elə istedadlı uşaqlarımız, tələbələrimiz var ki. Yeri gəlmişkən, gəlin elə onlardan söz düşmüşkən, bir iki dəqiqəli zövq alaq. Texnofest festivalı davam edir və ora qoşulaq canlı bağlantıda bizim əməkdaşımız Vəfa Qabalayeva artıq gözləyir bizi. Görək bu gündə olan xüsusilə özəlliklər nədən ibarət olub. Vəfa, hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi. Biz artıq sizi görürük. Hər vaxtınız xeyir, həm sizi, həm studiyada əyləşən qonaqları, həm də izləyicilərimizi salamlayırıq. Elə mövzunuza uyğun olaraq biz Türkiyənin Təhsil Nazirliyinin stendinin önündəyik. Bilirsiniz ki, artıq Texnofest ikinci gündür ki, davam edir bütün həyəcanıyla. Biz səhər saatlarından Azərbaycan televiziyası olaraq Texnofestin ən maraqlı, yadda qalan və ümumiyyətlə yenilikləri, robototexnikanı izləyicilərimizə çatdırırıq. Hazırda da elə mövzumuza uyğun olaraq Türkiyənin Təhsil Nazirliyinin stendinin önündən çıxmaq istədim canlı yayıma. Baxın, burada müxtəlif Təhsil Nazirliyi tərəfindən, yəni Türkiyənin Təhsil Nazirliyi tərəfindən gətirilən və burada bizim izləyicilərimizə, uşaqlara, yeni yetmələrə, şagirdlərə təqdim olan yeni robototexnika var. Hətta müsahibim də var, Türkiyənin Təhsil Nazirliyinin şöbə müdürü Mehmet Ali Adak. Xoş gəldiniz Azərbaycana. Xoş bulduk, çox təşəkkür edərim. Təhsil Nazirliyi olaraq, yəni Milli Eğitim Bakanlığı olaraq Türkiyədən Azərbaycana gəldiniz. Texnofestdəsiniz. Texnofestdəki, Azərbaycandakı Texnofestdəki Milli Eğitim Bakanlığının stendində nələr var? Evet, Milli Eğitim Bakanlığı olaraq 5 genel müdürlükle burada temsil ediliyoruz. Mesleki ve Teknik Eğitim Genel Müdürlüğü, bizim efirin sonuna Din Öğretimi Genel kalacak? Müdürlüğü, Yenilik ve Eğitim Teknolojileri Genel Müdürlüğü, Özel Eğitim ve Rehberlik Genel Müdürlüğü ve Destek Hizmetleri Genel Müdürlüğü Ders Aletleri Yapım Merkezi ile burada Milli Eğitim Bakanlığı'nı temsil ediyoruz. Mesleki ve Teknik Eğitim Genel Müdürlüğü ülkemizde her türlü mesleğin eğitimini örgün ve yaygın olarak yürüten bir genel müdürlüktür. 3600'ün üzerinde okulumuz var. Yine Din Öğretimi Genel Müdürlüğü din eğitimi tedrisatı yapıyor ve son yıllarda din eğitimi tedrisatı ile birlikte teknoloji bilgileri de veriyorlar öğrencilerine. Özel Eğitim ve Rehberlik Hizmetleri Genel Müdürlüğü de böyle zeki, daha farkındalığı yüksek, öğrencilere eğitim veren, yaygın eğitim veren bir genel müdürlük. Eğitim Teknolojileri Genel Müdürlüğü de bizim okullarımızda kullandığımız her türlü eğitim altyapısını, dijital altyapı oluşturuyor. Bu grubun, bu genel müdürlüğün pandemi döneminde, salgın döneminde çok büyük faydasını gördük. Uzaktan eğitimi hep bu genel müdürlüğümüz yürüttü, yönlendirdi. Mehmet Bey, biz bilirik ki Azərbaycan və Türkiyə bütün sahələrdə əməkdaşlıq edir və təhsil sahəsi də istisna deyil. Bizim indi studiyada qonaqlarımızla birlikdə müzakirəmiz var. Bir müəllim bir neçə yerdə, bir neçə saat alarsa, o müəllimin iş keyfiyyəti necə olar? Bax, sizin də bir Türk belə deyək, eksperti olaraq bu sualı cavablamağınızı istəyirəm. Evet. Bizde her öğretmen bir okulda kadrolu olarak çalışır.
bu öğretmenin haftada girebileceği ders sayısı vardır, ders saati vardır. Eğer haftada o ders saatini dolduramıyorsa o okulda, öğrencisi yeterli değilse, o zaman yakındaki bir okula o eksik kalan ders saatini tamamlamak üzere gönderilir. Orada hem kendi okulunda hem eksik kalan kısmını da yandaki okulda, yakındaki okulda tamamlar. Dolayısıyla devletin ona söylemiş olduğu ders saatini tamamlayarak maaşını hak etmiş olur. Bu tecrübeden sonra netice necədir? Bu tecrübeden sonra öğretmenlerin bu dersini tamamlama konusunu ifade ediyorsanız herhangi bir sıkıntı yok. Bütün öğretmenlerimiz bu şekilde derslerini tamamlıyorlar. Teşekkür ederim. Teknofest bizim yayınımız vasıtasıyla Teknofest'te izleyicileri davet edebilir. Bütün izleyicileri Teknofest'e gelmeye çağırıyoruz. Çünkü biz Türkiye'den buraya gelirken büyük bir heyecanla geldik. Burada can Azerbaycan halkının Teknofest'teki ilgisini de çok iyi görüyoruz. Çok heyecanlılar. En az bizim kadar ziyaretçiler heyecanlı. Benim hayatımda belki de en güzel görevim. Ömrüm boyunca Azerbaycan'a, kardeş Azerbaycan'a gelmeyi arzu etmiştim. Nasip bugüneymiş, Teknofest vasıtasıylaymış. Dolayısıyla Azerbaycan'daki bütün kardeşlerimizi, özellikle pazar günü, final günü Teknofest'e katılmaya davet ediyorum. Teşekkür ederim, hoş gelmişsiniz. Bəli, bizim çatıracağımız informasiya bunlardan ibarət idi. Sualınız varsa cevaplayabilirim. Söz yeniden sizdədir. Teşekkür ederim Vefa. Artık ikinci gün de sona yakınlaşır, yavaş yavaş günümüzün sonuna yakınlaşırıq ve mühteşemliğiyle artık yatta kalıp çok təəssüflər olsun ki Teknofest'e artık düşmek gayri mümkündür. Qeydiyyatdan keçmek gayri mümkündür. Çok o kadar insan katılır. Hatta mühteşemliği görüp yeniden qeydiyyatdan keçmek insanlar da heç cür bunu elde edebilmirler. Ama ne güzel ki biz bütün bu hadiseleri şahid oluruq. Sadece orada bize Təhsil Nazirliyinin nümayəndəsinin yani bir müəllimin bir okulda değil, ders saatinin yükünün diğer okulda da devam ettirilmesi kimi bir təcrübəsi de. Baxın bizde de var ve bunun müqabilinde Günah Hanım da artık bunu təklif elədi. Yani var, bizim de təcrübəmizde belə bir meseleler var. Bizim çok az bir vaxtımız kalır. Hardasa bir 10 dəqiqəyə yaxın vaxtımız var. Qısaca her birimiz münasibətimizi bildirək. Biz ders yükünü necə müəyyənləşdirməliyik ve bu müəllimin həm də maaş cədvəlinə təsir etməməlidir. Çünki burada sosial problemler de qalxa bilər. Buyurun Altay müəllim. Bəli, indi əslində həll yolu hissəsində biraz müzakirə aparmaq faydalı olar. Mən daha əvvəldə səsləndirdiyim, əvvəla onu qeyd edeyim ki, açığı UNEK olaraq biz bəlkə də burada qeyd olunan məsələlərdə müəyyən qədər və bəlkə də daha çox uğur əldə etmiş bir universitetik. Məsəl üçün biz o yükü minimum götürürük. 500-dən az olmamaqla deyilir. Biz deyil o 500 götürülür. 550, 600 və ya daha çox götürülmür. Və ya bizim tələbələr üçün təqdim etdiyimiz imkanlar, bizim tutaq ki, universitetdə tədqiqatçı professor, tədqiqatçı müəllim, tədqiqatçı dosent və s. məsələlərlə tədqiqatın önünü açmaq, differensial əmək haqqı sistemi ilə tədqiqatı təşviq etmək, bununla əlaqədar çox sayılı məsələ deyə bilərəm. Amma bugün üçün burada bəhs elədiyimiz məsələlər daha çox problematik məsələdir. Yəni, mən konseptual yenə yanaşmaq tərəfdarıyam ki, müəllim bugün üçün, daha öncə də səsləndirdim bunu, bugün üçün müəllim, eyni zamanda universitet müəllimi, gənclər üçün bir rol model deyil. Yəni, bir gənc özünü düşünmür ki, mən də belə olsam yaxşı olar. Bu bizim üçün problemdir. Bu nə üçündür? Çünki yük çoxdur, qarşılığında əmək haqqı azdır. Müəllimin layiqli əmək haqqı ala bilməsi üçün daha çox çalışması lazımdır, amma o fiziki olaraq bunu çatdıra bilmir. Amma keçək digər tərəfdən, bəs həll yolu nədədir? Mən düşünürəm ki, burada da müzakirə qeyd də olundu. Universitetləri
sağlam rəqabət mühitinə buraxmaq lazımdır. Yəni, qoy universitetlərimiz özləri öz aralarında, bura beyin mərkəzləridir, onlar öz aralarında rəqabət edə biləcək səviyyəyə gəlsinlər. Bunun üçün mərkəziyyətçilikdən uzaq olmaq lazımdır. Bunun üçün universitetlərin muxtariyyəti tanınmalıdır. Və universitet öz müəllimini götürəndə qoy universitet qərar versin ki, mən bu müəllimə nə qədər maaş təklif edirəm əmək haqqı, digər müəllimə nə qədər təklif edirəm. Beynəlxalq təcrübə yaxşı, bu istiqamətdədir. Yaxşı, sizin təklifiniz müəllimi maaş dalıca qaçmağa vadar etməyəcək ki, universitetləri bir-bir gəzəcək ki, görün harda yaxşı. Yox, elə deyil, dünyanın təcrübəsi rəqabət var. Rəqabət keçəcək başqa istiqamətə. Yox, mən bir maddəsini dedim də, deyək ki, mən daha bir yaxşı mütəxəssis cəlb eləmək istəyirəmsə, bayaq müəllimin dediyi 20 il eyni mühazirəni deyən müəllimə nə əmək haqqı verirəmsə, o birinə də onu vermək məcburiyyəti var qaydalara görə. Vaxtımız çox azdır. Gəlin, digər müəllimlər də desin sözünü. Buyurun, Səbinə xanım. Mən fikirləşirəm ki, biz yalnız standarta və keyfiyyətə üstünlük verməliyik ki, və seçim hal-hazırda bizim universitetimizdə individualdır. Hər bir müəllim individual qəbul olunur. Amma sözsüz ki, dərs yükün keyfiyyəti tədris eləmək üçün oradan yenidən ekspertlər o mövzuya qayıtmalıdırlar. Buyurun, Şəriyyə. Mən bununla bağlı təklifin birincisi, qanunvericilik çevik olmalıdır. Yəni, hazırlanan sənədlər istər Nazirlər Kabinetinin, istər bununla bağlı Təhsil Nazirinin qərarları, yəni qanunvericilik mövcud şərtlərə uyğunlaşdırılmalıdır. 94-96-cı illərin qərarları ilə deyil. İkinci, dərs bölgəsində differensiala gedilməlidir. Yəni, dünyanın hər yerində bir professorla dosentin dediyi dərs fərqlidir yükləri, hər birinin yükləri fərqlidir. Əmək haqqında differensiala gedilməlidir mütləq. Çox çalışanla, tədqiqat eləyənlə digəri eyni əmək haqqı almamalıdır. Bir, əgər həqiqətən tədqiqat eləyir, çox çalışırsa, performansı daha yüksəkdirsə, ona daha yüksək biz təklif eləməliyik. Sonra tədqiqatçı ilə dərs verəni dediyimiz, yəni şeydə instruktorla researcher-ı ayırmalıyıq biz. Əgər bir universitetdə həmin researcher varsa, yəni tədqiqat eləyən, eyni zamanda tədris verənlə, biz sırf tədris eləyənə eyni yükü verməməliyik. Yəni, tədris yükündə də bu yöndən də differensiala gedilməlidir. Üçüncü olaraq, mənim bir mənalı şəkildə deyirəm, hal-hazır ki, mövcud problemlərimizin ən kökündə də universitet rəhbərlərinin sovet təfəkkürünə yetişdirilib hələ də o şeylə getməsidir. Yəni, əksər universitetlərimizdə rəhbərlik kadro yeni yanaşma, yeni düşüncə, tədqiqat yönümlü insanların gəlməsi ilə bu məsələnin həll olacaq. Çünki hal-hazırda Nazirlər Kabinetinin qərarı var, Azərbaycanda nəşrlərin beynəlxalq rəqabətlərinin artırılması, çox gözəl maddələr var, amma tədbiq sıfır. Niyə? Çünki mövcud yanaşma, mövcud rəhbərlik, mövcud idarə eləyənlər onu özlərində olmadığı üçün, onun o mühitdə yetişmədikləri üçün, onlara yad olduğu üçün o məsələlərdə çox gec davranırlar. Aydın. Çox istəkli deyirlər. Yəni, insan bilmədiyinə düşmandır, bunu deyim. Və bilmirlər. Mənim fikrimcə, universitet rəhbərləri mütləq daha çox tədqiqat aparan, daha çox özlərində işləyən müəllimləri tədrisə cəlb eləməlidirlər ki, o müəllimin bayaq qeyd elədiyi kimi müəllimin rol modeli yararsın. Yəni, tələbə desin ki, mən gələcəkdə bu müəllim kimi olmaq istəyirəm. Bu müəllim kimi daha aktiv, daha fəal, daha özlərində işləyən müəllim olmaq istəyirəm. Yəni, belə olan halda həm müəllimin nüfuzu qalxacaq, həm müəllimin aldığı əmək haqqı o işinə layiq əmək haqqını ala biləcək. Yəni, daha çox çalışan, daha çox üzərində işləyən müəllim layiqli əmək haqqını da ala bilər. Amma bütün bu qeyd etdiklərimiz sözsüz ki, mərkəzləşdirilmiş. Azərbaycan ali təhsilinin səviyyəsi və vəziyyəti Azərbaycana gələn xarici tələbələrin sayından bəllidir. Yəni, biz dünyanın ən potensialına görə aşağı yerlərdən ki, bugün ölkənin 51 ali təhsil müəssisində cəmi cümlətənin 5400 xarici ölkə. İndi 6000 deyirlər, bu real deyil. Lap olsun 6000 tələbə gəlir, amma Singapurun 2 universitetində çəkdi ikisinə, Bakının yarısı boydan Singapurun 2 universitetində 80000 tələbə gəlir xarici ölkədən. Bu onu göstərir ki, Azərbaycanda, halbuki, məsələn, Neft və Sənaye Universiteti məzunları vaxtı ilə ölkələrin prezidentləri, başnazirləri, biz bu potensialı görə bilmirik. İkinci problem, birinci xarici ölkədən tələbə gətirmək üçün tədrisin keyfiyyəti ingiliscə həqiqətən bilən, yoxsa Google Translate-dən tərcümə edən müəllimlərə ehtiyac yoxdur. İkincisi, baxın, siz girirsiniz universitetin tarix fakültəsinə, siz iki kurs ərzində ancaq qeyri-ixtisas fənləri keçirsiniz. Mən tarixçiyəmsə, sən Avropa artıq qəbul edib 3 illik bakalavr təhsili, bəzi bundan aşağı, siz ancaq ixtisas fənlərini keçməlisiniz. O dərs yükü azalmalıdır. Bizdə universitetin 240 krediti düzəlsin deyə az qalırlar
divara dırmaşmaq, uzunluğa tullamaq dərslərini də əlavə eləsinlər. Mən iqtisadçıyamsa, mənə makroiqtisadiyyat, mikroiqtisadiyyat, bunları keçkinə. Tarixçıyamsa, mənə ancaq öz fənnimi keç. İnformatika, kimya, nitq, mədəniyyat, bunları mən orta məktəbdə keçmişəm. Tədris yükünün azalması üçün bu vacibdir. Üçüncüsü, bu günləri bütün ixtisaslar, bütün universitetlərdə var. Misal üçün, iqtisadiyyat, ölkənin bütün universitetində iqtisadiyyat kadrı hazırlanır. Tutalım deyirəm, dövlət universitetində de, özəl universitetlərdə de. Bu, yenə də o ixtisaslar ona görə açıldı. Sosial iş ixtisası açıldı, bütün universitetlər götürdü onu. İqtisadiyyat açıldı, hamı. Biznes idarə edilməz, hamı. Ay qardaş, bu normal 3-5 universitetdə olmalıdır ki, həm həmin müəllimlər, yaxşı kadrlar burada yetişsin, heç bir yanda bu yoxdur. Tədris yükü ilə bağlı Nazirlər Kabinetinin qərarı mütləq değişməlidir. Bu dərs yükünün maksimum həddi də müəyyənləşməlidir. Maksimum. Bütün sənədlərdə minimum həddi. Məsələn, sadə hesabı ödənməyənə bağlı səhv etməsə 4 manat 50 qəpikdir. Orada maksimumdur. 200 maksimumu yoxdur. Maksimumu yoxdur. Universitetin biri, məsələn, İqtisad Universiteti bu gün etiraf edeyim ki, universitetlər arasında ən yüksək əmək haqqı verən universitetdir. Kafedra müdürünə elə maraqlı maaş verir ki, adam özüm də bəzən istəyirəm ki, gedim iqtisadiyyatda işləyim. Məsələ nədir? Burada maksimum həddi olmalıdır. Bayaq dediyiniz məsələ var, şirinlikləşdirmə. Bu əslində rəqabətdir, amma biraz ədalətsiz rəqabətdir. Məsələn, İqtisad Universitetinin tələbə potensialı 25 minə yaxındır, tutalım. Digər universitetin 3 min tələbəsi var. Bu, daha çox müəllimə maaş vermə imkanına malikdir və digər universitet məhrum olacaq. Mən sizə bir FIFA-da bir qayda edeyim futbolda, transferin də özünün maksimum həddi müəyyənləşdirib. İqtisad Universiteti istəyir, özünü ən yaxşı eləsin. Bu istiqamətdə əla işləyirlər. Amma mənim istədiyim bu 3 məsələnin xüsusən düzəlməsidir. Təşəkkür edirəm sizə. Mən də sizə təşəkkür edirəm. Dəvətimizi qəbul etdiniz. Təəssüflər ki, davam edə bilmirik. Biz də artıq canlı efiri yekunlaşdırdıq. Bu həftəlik yekunlaşdırdıq. Gələn həftədən yenə də görüşmə ümidi ilə sizlərdən ayrılırıq. Azərbaycan televiziyasının efirini isə ATV xəbərin rus dilində buraxılışı davam etdirəcək. Salamat qalın.